Ermənistan Silahlı Qüvvələri tərəfindən Gəncə şəhərinin 17 oktyabr 2020-ci il tarixində raket atəşinə tutulmasının 3-cü il dönümü ilə əlaqədar olaraq yürüş keçirilib. Yürüş şəhərin bir saylı asan xidmət mərkəzinin önündən Qələbə Parkına qədər davam edib. Yürüşdə gənclər təşkilatlarının üzvləri, şəhər ictimaiyyəti və sakinləri iştirak ediblər. 2020-ci il oktyabrın 17-sində gecə saat 1 radələrində Gəncənin Cavadxan qəsəbəsini Skad Elbrus əməliyyat taktiki ballistik raketləri ilə atəşə tutub. Yaşayış evləri tamamilə dağılıb, sakinlər dağıntılar altında qalıb. Nəticədə 15 nəfər şəhid olub, 55-dən artıq şəxs yaralanıb, çoxsaylı mülki infrastruktur obyektlərinə, nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəyib. Biz düşündük, topluma bir mesaj verək, terora yox deyək və bir yürüyüş tənzimləmişdik. Yürüyüşdə təxminən 600-ə yaxın gənc iştirak edirdi və hər bir gənc burada toplanmaqla bərabər terora yox dedik və bir daha dünya ictimaiyyətinə göstərməyə çalışdıq ki, biz Azərbaycan gəncliyi olaraq hər zaman cənab prezidentimiz Ali Baş Komandanın ətrafında sıx birləşməyə hazırıq. Biz hər zaman dik durmağı bacarırıq, birliyimizi, bərabərliyimizi təmin etməyə hər zaman qadir xalqın nümayəndələriyik.